13 noyabr tarixindən Mariyolun bütün məktəbləri distans təhsil rejiminə keçdi. Məlumatı Mariyol təhsil resurs mərkəzinin rəhbəri Cənan Ömərov təsdiqlədi. Onun sözlərinə görə, koronavirusa yoluxma hallarının sayının artmasına görə bu qərar qəbul edilib. İctimaiyyət səhiyyə mərkəzinin tövsiyəsinə əsasən, bələdiyyədəki bütün məktəblər onlayn rejimə keçəcək, Cənan Ömərov bildirdi. Ömərov məktəblərin hansı vaxta kimi bağlı qalacağını hələ ki bilmir. Qeyd etdik ki, indiyə kimi yalnız Mariyol şəhərində olan məktəblər distans rejimə keçmişdi. Bununla yanaşı 16 noyabr tarixindən etibarən Mariyol bölgəsi miqyasında bütün uşaq bağçaları bağlanır. Bu haqqda Uşaq bağçaları birliyinin rəhbəri Zarı Kəramov məlumat verdi və qeyd etdi ki, epidemioloji vəziyyətə görə müvafiq qərar verilib. Kəramovun sözlərinə görə indiki mərhələdə məktəbə qədər təhsil müəssisələrinin müəyyən müddətə bağlayıblar. Mariyol miqyasında ümumi olaraq 14 uşaq bağçası və təxminən eyni sayda məktəbə qədər hazırlıq mərkəzi var. Qeyd etmək lazımdır ki, Marini Yeni 75 məktəbi də tətris prosesi dayandırılıb.